Azerbaycan Respublikası'nın ərazisində fəaliyyət göstərən bütün təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin dayandırılması mayın 4-ünədək uzadılıb. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən Azərbaycan Respublikası'nın ərazisində fəaliyyət göstərən bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesi dayandırılsın və bununla bağlı bütün tədbirlər təxirə salınsın. Azərbaycan Respublikasının Təhsil Nazirliyi tabeliyində təhsil müəssisələri olan digər icra hakimiyyəti orqanları və dövlət mülkiyyətində olan və ya paylarının nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslər bu sərəncamın birinci hissəsinin icrası ilə bağlı zəruri tədbirlərin görülməsini təmin etməlidirlər. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.